Göygöldə meşə sahələri meyvə ağacları ilə genişləndirilir. Aqromeşə massivində müxtəlif növdən olan meyvə ağaclarının əkilməsində məqsəd kənd təsərrüfatına dəstək və rayonda meyvəçiliyin inkişaf etdirilməsidir. Aqromeşə müxtəlif səbəblərdən məhv olan meşə ərazilərində salınır. Bir müddət əvvələ qədər həmin ərazilərdə bərpa məqsədi ilə palıd və çınar tinklərinin əkini aparılırdısa, indi istiqamət dəyişdirilib. 100 hektardan artıq sahədə qoz, alma, armud, tut, gavalı kimi meyvə ağaclarının əkilməsinə qərar verilib. Yaşıllıqların artırılması Göygöl Meşə Mühafizəsi və Bərpası müəssisəsi tərəfindən aparılır. Əsasən bu dəqiqə relyefə uyğun olaraq biz 10 hektar ərazidə tut tinkləri, 40-30 hektar sahədə isə qoz tinkləri əkəcəyik. Yəni, işlər demək olar ki, torpaq işləri, torpaq qazma işləri hazırdır, başa çatıb. Hal-hazırda biz əkin işlərinə başlamışıq. Meşə massivinin qorunması, ağacların qırılmasının qarşısını almaq və heyvanları mühafizə olunan əraziyə girişinə imkan verməmək üçün də tədbirlər görülür. Əslində, meşələrin bərpası üçün tək ağac əkmək yetərli sayılmır. Çünki əkilən ağacların qorunması üçün müəyyən tədbirlər həyata keçirmək lazımdır. Bunun üçün də Göygöl rayon Meşə Mühafizəsi və Bərpası müəssisəsi əkilən ağacların qorunması üçün 6000 metrdən çox çəpərləmə işləri həyata keçirib. Ümumilikdə ilin sonuna kimi 350 hektara yaxın meşə massivinin bərpası həyata keçiriləcək. Ağac əkildikdən sonra sıvarılmasıdır. Vaxtaşırı divlərinin boşaldılmasıdır, alaq alınmasıdır. Qurumaması üçün əlimizdən gələn hər şey eləyir ki, çalışır ki, qurumasın. Çünki bunu əziyyət çəkirik. Əziyyətimiz yerdə qalmaması üçün çalışır ki, qurumasın. Göygöldə 11400 hektar meşə ərazisi var. Fərid Mehdizadə, Elton Cabarlı, Emin Məmmədzadə, Göygöl.